Ben o Şıxbalağı Tehran oğlu, Zabrat sakini. Aha. Bu obyektin sahibiyəm, sahibkarıyam. Panorama restoranı sahibi. Bəli, Panorama restoranı sahibkarıyam. Bəli. Buranı bizim dünən icra nümayəndələri gəlmişdi, icradan bir də polisdən gəlmişdilər. Bir 15 nəfər polis var idi. Heç bir əllərində sənəd olmadan, qərar olmadan sökürdülər asarı. Mənim özüm də apardılar bölümə, çağırdılar ki, bölməyə gəl. Mən bölməyə gedib gələn qədər tez traqla çağırdılar, sökdülər buranı. Deyirəm bunlar ki, nəyə əsasən sökürüz, niyə sökürüz? Deyir ki, 15-ci polis bölməsi yerləşəcək burada. Mən də burada 12-14 illik bizim burada dedə-baba torpağımız olub, neçə illər. Burada 14 illərdir, bu gördüyünüz bütün ağaclar, tikintilər, məktilər, hər bir şeyi hamısının özüm əziyyət çəkə-çəkə illər uzunu torpağımı satmışam, maşınımı satmışam, qızıllağımı satmışam ki, buranı özümə bir çörək pul qazanım. Bugünkü gündə də işləyirəm, heç kiminlə bir şikayət yoxdur. Yəni, hər işləyir, neçə bir ailə dolanır buradan. Bunlar haqsız aslında, gəldilər, sökdülər ki, yox, cənab nazirin əmirdir. Mən edəm ki, əmirin sabah dövlət səviyyəsindən biz baş üstə deyərik. Amma buna kompensasiya verilməlidir. Bura biz 300 mindən çox bir vəsait qoyulub bura. Bu, burada bir 350 kvadrat tikili var burada. Bu, belə haqsız aslında olmaz axı bu. Bizim bu, cənab prezidentin də fərmanı var ki, 2007-ci səhv eləmirəmsə, bu tikili yeri sənətləşdirilsin, sökülməsin. Bunlar ağına qarısına baxmayaraq gəlir, sökürlər buranı. Mən üst duram bizim prezidentə, möhtərəm prezidentim İlham Əliyevə və vitsi prezidentimiz Mehriban Əliyevə. Xahiş edən bu barədə bir tədbir görürsün. Mən əminəm ki, bu haqda bir tədbir görüləcək. Belə olmaz. Siz burada 15-ci polis bölməsən, deyirlər cənab nazir Ramil Usubov. Mən edirəm ki, cənab nazir əmridirsə, yəqin ki, burada kiminsə yeri oru sökülür, yəqin ki, sökməzdir. Bunlar heç bir şey ödəmədən sökürlər ki, bura polis məntəqəsi olacaq. Burada qonşular özlərdir nazirdir. Ondan çox yerdir, burada bax-baladır, kəndin içidir. Burada necə bölmə olurlar? Yalandan adım qoyurlar ki, polis bölməsi. Mən edirəm ki, polis bölməsi dövlət tərəfindən olursa, bu təzimat ayrılmalıdır. Mən bir belə burada vəsait qoyulub bura. Bunu niyə görə heç sədə söküb gedirlər? Tez sökdülər, tez qaçdılar, çıxdılar, yetdilər, bilinmədi, hara getdilər, nə oldu? Sonra da icra mavin gəldi, icra başsözü də gəldi ki, bura sökülməlidir. Deyirəm ki, niyə sökülməlidir? Yəni, sökündüdə sabun üçün icra başı Sadil Vəliyev iştirak edir. Sökülən momentdə özü yox idi. Kənd səviyyəti idi, bir də ki, polislər idi. Bilmədim ki, nə bu polislər damısı. Axşam gəldi bura. Deyirəm, niyə görə sökülməlidir? Nəsə, əldə bir kağız ola, bir qərar ola ki, bu məhkəmənin qərarı ola sökülürəm. Heç olmazsa mənə kompensasiya ayrılsın, heçsə mənə vermək istəmirlər. Söküb çıxıb gedmək istəyir, məni buradan çıxarmaq istəyirlər. Sizin də istəyiniz tələbiniz odur ki, sizə cənab prezidentin Əgər cənab prezidentin, cənab nazirin, əgər qanun suratı, əgər əmridirsə, bizim yəqin ki, mən elə bilirəm ki, bu prezident bura pul ayırlar, cənab nazir pul ayırlar ki, mən bir belə əziyyəm burada, qəpik-qəpik, kredit ödəyə-ödəyə, maşınlarımı satırsa da mən buranı ayağa qaldırmışam, indi gəl mən buradan çıxarmaq istəyirlər. Mən cənab nazir, cənab bizim prezidentə xahiş edirəm ki, bu haqda bir tədbir görürsün. Aha, aydındır. Mübaz müəllim, siz bir hüquqşünas olaraq, yəni bir media nümayəndəsi olaraq, həm də bu şəxsin, sahibkarın hüquqlarını müdafiə edirsiniz. Nə deyə bilərsiniz bu hüquqi cəhətdən? Bu cəhətdən belə deyə, bəlkə mən xahiş edirəm ki, bu hasarın hər birinin üzərindən bahalı telefonlar olub, onların qiyməti təqribən 50 manatdan yuxarı olub. Bunların sökülməsi ilə bağlı, laf belə deyək ki, bu qeyri-qanuni tikilibsə də belə, dövlət orqanları qeyri-qanuni məsələləri qeyri-qanuni yollarla həll eləməli deyil. Əvvəlcə sahibkara rəsmi qaydada bir bildiriş göndərməli idilər, bir yazılı şəkildə bir məlumat göndərməlidir ki, biz bugün sizin hasarınızı sökəcəyik. İkincisi, hasarı sökmək, yeri sökmək məsələsi artıq qanunla qəsi olmadan, heç bir polis idarəsinin işçiləri, heç bir icra rəhbərliyi, heç kim kiminsə mülkiyyətini dağıda bilməz, sökə bilməz, laf qeyri-qanuni tikilibsə də belə. Qeyri-qanuni tikililərin sökülməsi barədə dövlətin qanunu var, məhkəməyə müraciət eləməlidirlər, məhkəmə qətnamə çıxarmalıdır. Ondan sonra məhkəmə icraçıları gəlib ancaq bu fəaliyyəti yerinə keçirə bilərlər. İndi bunların qoyduğu məsələlər əslində bunların özü belə deyək ki, mən hesab edirəm ki, burada Cinayət Məcəlləsinin 308-ci, 309-cu maddələrinin tərkib hissəsi var. Çünki qeyri-qanuni olaraq vəzifə səlahiyyətlərini aşmaqla bu hadisəni yerinə yetiriblər. Buranın tikilməsi 2006-cı ildən əslində planlaşdırılıb. Bura ümumilikdə bunların dədə-baba torpağıdır. Turistin əhatəsində olmuş bir yerdir. Gördüyünüz buradakı ağaclar var, kəkəsiz göstərərsiniz. Burada tikilən tikililər təqribən 360 kvadrat metrdən yuxarıdır. Burada 1400 kvadrat metr ərazidə bu tikinti işləri aparılıb.
İndi belə deyək ki, prezident artıq qeyri-qanuni Bakı şəhərində tikilən qeyri-qanuni yaşayış sahələrinin rəsmiləşdirilməsi barədə yerli icra hakimiyyətlərinə, ümumiyyətlə əlaqədar təşkilatlara tapşırıq verir və bunun üzərində iş gedir. Əgər bu laf qeyri-qanuni tikilibsə də belə, qeyri-qanuni özdə heç nə tikilə bilməz. Bu tikiləndə hara baxırdı bunlar? Bunlar hamısı gəlib haqqını alıblar ki, bunlar tikilib. İndi hər gələn biz deyək ki, mən keçən günən burada özüm də iştirak eləyirdim. İcra başçısı burada gəlir telefonla danışır, kimləsə danışır ki, bura boş bir yerdir, ha, burada gəlib tikə bilərsiniz. Bu boyda əgər obyekti görmürsə, bu boyda tikintiləri görmürsə, icra başçısının bu cür hərəkəti düzü məndə biraz dad yaratdı. Qərimsən Adil Vəliyev. Adil Vəliyev, bəli. Adil müəllimin o cür hərəkəti məndə icra başçısına layiq olmayan hərəkətlərin təzahürünü özünə göstərir. Yəni icra başçısı prezidentin yerdə belə deyək ki, səlahiyyətlərini təmsil edən bir adamdır. Bu dövlətçilik səviyyəsinə uyğun olmayan bir hərəkətdir. Dövlətçilik nədir? Dövlətçilik hər şeyi qanun çərçivəsində həll etməkdən ibarətdir. Eləcə də polislərin özünə şifahi tapşırıqla verirlər ki, gəl filan yerdə dur, filan yeri dağıtmalıyıq. Polis orqanları əslində millətin tərəfində durmalıdır, əsasi qorumalıdır. Hansısa bir yerdə söküntü işləri aparılırsa, onlara yazılı şəkildə bildiriş verilməlidir, yazılı əlamətdar olmalıdır. Bütün bunların olmamasından belə polislərin də bu işdə iştirak eləməsi mən hesab edirəm ki, çox bir qeyri-qanuni şeydir. İndi deyirlər ki, bura cənab nazirin Ramil Subovun göstərişdi ki, belə bir yerdə polis üçün inzibati bina tikiləcək. Mən inanmıram ki, cənab nazir belə bir şəraitdə olan yerin dağılmasına sərəncam versin, özdə sahibkara bir qəpi pul ödəmədən belə çıxarılmasını, boş yer kimi belə bir şeyi nəzərdə tutsun. Mülki məcəllənin 158-ci maddəsi var. Belə deyək ki, mülkiyyətçi olmayan adamın özü belə, mülkiyyətçi olmayan adam, lan mülkiyyətçinin özündən də öz hüquqlarını qorumaq zadları var. Mən indi içəri keçsək göstərəcəm. Əslində Zabratda, laf izdibatı bina tikilirsə, xeyli boş sahələr var. Bəli. Bu yaxınlarda elə icra nümayəndəsinin üzü ilə üzvüz bərabər bir sahibkara böyük bir torpaq sahəsi verdilər. Həmin torpaq sahəsində 100 illik ağaçları kəsdilər, doğradılar, orada restoran etdilər. İcra başçısı, polis buna göz yumur. Amma burada sıfırdan ağaçlar salınıb. Baxın, nə qədər təbiətə fayda verən ağaçlar var. Bu ağaçların salınması, həyata keçirilməsi, bu cür abartılı işə aparılmasından sonra belə bir yeri dağıtmaq mən hesab edirəm ki, heç bir məntiqə sığmır. Heç bir məntiqə sığmır. Bəli, burada ola bilsin ki, 2010-cu ildən artıq bu obyekt bələdiyyədə qeydiyyata alınıb. Bələdiyyə hər il vergisini ödəyir. Burada işçilər var, rəsmi qaydada işləyirlər bunların hər birisi. İşlər hamısı qayda qanunda gedir, qaydada gedir. İndi bu ağacların salınması, bura bu qədər çəkilmiş əziyyət, ümumi şeylərin hamısı birbaşa boşa gedirsə, mən hesab edirəm ki, bu heç bir qanuna sığa bilməz. Dövlət vətəndaşa şərait yaratmaqdan ötəri, sahibkara şərait yaratmaqdan ötəri, birbaşa dövlət başçısının göstərişləri var ki, heç kim sahibkarın fəaliyyətinə maneçilik törədə bilməz. Əslində bu qurulu bir sahibkar, bir sahibkar belə bir dadı qurub, obyekti qurub. Burada 5-10 nəfərə çörək verir. İndi qurulmuş bir yeri dağıdıb, onu sıradan çıxardırlarsa, mən hesab edirəm ki, bunlar əsasız bir şeydir. Ona görə biz hesab edirəm ki, bunu ölkə başçısı da, ölkənin birinci xanımı da, cənab nazir də, elə Sabunçu rayon icra hakimiyyətinin başçısı cənab Adil Vəliyev də, elə 15-ci polis bölməsinin rəisi də, elə Sabunçu rayon polis idarəsinin rəisi də bütün bunları nəzərə almalıdır. Əgər burada hansısa bir inzibati bina tikiləcəksə, sahibkara mən hesab edirəm ki, rəsmi qaydada bildiriş verilməlidir. Onun sökülməsi ilə bağlı hansı şərtlər olmasını irəli sürülməlidir. Sökülürsə niyə sökülürlər? Bəyən burada başqa bir torpaq sahəsi yoxdur ki, polisə inzibati bina tikilsin. Sökülürsə, əgər bura hansısa bir plana düşübsə, həqiqətən bir dövlət planı varsa, dövlət ehtiyaclarına görə bu torpaq geriyə alınırsa, dövlət hesab edirəm ki, əsaslı şəkildə pul ödənməlidir. Çünki başqa yerlərdən çıxan, Sabirskidən çıxarılan əhali, başqa yerdən çıxarılan əhalilərin də heç birinin evinin sənədi olmadıqları halda, onların hər birinə dövlət ədalətli kompensasiya vermək yolla onları oradan çıxardırlar. Amma bu insan indi köməksizdir deyib, arxasızdır deyib, Zabratda yaşayır deyib, Zabratlıdır deyib, Bakılıdır deyib, bunun əlindən hər şeyi almaq olmaz axır. Mən hesab edirəm ki, bu gün ən çox diskriminasiya sahib olanlar bizim Bakılılardır, bu Zabratda yaşayanlardır. Yollarımız bərbat günündə, işlərimiz bərbat günündə. Mən elə Adil Vəliyevin özünün bura hakimiyyətə gəldiyi dövrdən Zabratda 1500-dən yuxarı ev tikili göstərə bilərəm ki, onların heç bir sənədi olmadan sənədsiz tikilib, göz yummaqla tikilib. Bu göz yummalar varsa və bu da göz yummaqla tikilibsə, belə bir obyekt əmələ gəlsə, buna ancaq sənədləşdirmək lazımdır. Yəni dövlətin borcudur ki, vətəndaşını bu boyda əziyyətini dəyərləndirsin, onun
sənədləşdirmə yollarını ortaya qoysun. Sənədləşdirmə yollarını cənab prezident tapşırıq verib ki, hansı yollarla sənədləşdirmək olar. Bu cür tikilərin sənədləşdirilməsi mən istəyirəm həyata keçirilə bilər. İndi bax bu ağacları, mən sən bu götürsəm kömürtə. Sən bu zadı götür, tikilini götür. Bu boyda tikiliyə, bu boyda ağaclar olan yerə Sabunçu rayon icra başçısı, hörmətli Adil Vəliyev deyir ki, bura boş sahədir. Bura necə boş sahə ola bilər ki? Hələ kabinetlər də var. Kabinetlər var, əlbəttə, içərisə köçürəsən. Bu boyda sahədir. Bax sən ki, əsaslı, burada tikinti işləri gedir. Vazmə, neçə hektar, neçə kvadrat? Bura 1400 kvadrat metrdir bu mərazi. 320 kvadrat metr tikilidir. 320 kvadrat metr tikili, 1400 kvadrat metr. Özə görürsün, bura hamısı döşənilir, bura əziyyət çəkilir, bura bütün məsələlər aparılır. Mən hesab edirəm, burada qeyri-qanuni bir şey yoxdur. Bakı şəhərində tikililən nə qədər 800-ə yaxın qeyri-qanuni tikili varsa, bu da o 800 qeyri-qanuni tikililərdən birinin zadına düşür, əhatəsinə düşür. O 800 qeyri-qanuni tikiliyi hansı əsaslarla sənədləşdirilməsi barədə cənab prezident göstəriş veribsə, bu da həmin əsaslarla məncə sənədləşdirilməlidir. Nəinki qurulmuş məsələ dağıdılmamalıdır. Yəni belə bir şeyi dağıdıb, onun yerində hansısa bir nəyisə tikməyi planlaşdırmağın özü mən hesab edirəm ki, sağlam məntiqdən İrəli vermir. Təkcə bu dövlətçilik baxımından demirəm. İnsan oturub baxarsam, belə bir obyekti dağıtmaq olar. Vətəndaşın bir hüquqlarını qoruyan hüquqşünas kimi nə deyə bilərdi? Hansı qurumlara? Mən isə bilirəm ki, vətəndaş birinci məhkəməyə müraciət eləməlidir. Qeyri qanuni hasarın sökülməsi ilə bağlı kompensasiya tələb eləməlidir. İkinci, bu müdaxilənin kənar müdaxilənin bağlanması ilə də bağlı məhkəməyə müraciət eləməlidir. Kənar müdaxilənin saxlanması ilə bağlı da bir qətnaməyə nail olmalıdır. Yəni eləyəcəksiniz. Eləməlidir əlbəttə. İkincisi, vətəndaş mən dünən bildiyimə görə həm prezident aparatına, həm Sabunçu rayon icra hakimiyyətinin başçısına, həm də daxili işlər nazirinə baş verən məsələlərlə əlaqədar telegrama vurub. Telegrama da bu məsələləri əsaslı şəkildə göstərib. Hansı əsaslarla sökülür, niyə plana düşür? Burada həqiqətən 15-ci polis bölməsi üçün inzibati bina tikilir, yoxsa tikilmir, yoxsa başqa oyunlar var. Bu məsələlərin hamısının araşdırılmasını rəsmi şəkildə qayda verilməsini atası vurub telegramanın adından. Yəni sahibkarın atası tərəfindən vurulub telegramalarda da. Mən hesab edirəm ki, hər şey burada qanun çərçivəsində aparılmağının biz tərəfdarıyıq. Çünki biz ölkə vətəndaşı olaraq qanunların aliliyinə hörmət edirik. Konstitusiyanın rəhbər tuturuq, məcəllələri rəhbər tuturuq və həmin konstitusiyanın bizə verdiyi hüquq çərçivəsində, məcəllələrin bizə verdiyi hüquq çərçivəsində mübarizəsini aparmağı biz davam etdirəcəyik. Çünki bu insan əmək qoyub ortaya, dövlət üçün çalışıb və sahibkar kimi formalaşıbsa, bir sahibkarın yetişməsi üçün dövlət nə qədər əzab-əziyyət çəkir, artıq indi-indi bəlli olur. Çünki ölkədə sahibkarlıq idarələri, belə sahibkarların müflis olması, bağlanması məsələləri, müxtəlif müdaxilələr dərkən ortaya çıxma artıq dövlətə məlumdur. Dövlət də bunu bilir ki, bu şeylərin qarşısı alınmasa, ölkə inkişafa doğru getməyəcək. Ölkənin inkişafa doğru getməsi üçün hər tikilən tikilini, hər rəhbər gələndə desin ki, rayona gələndə ki, burada tik, o rəhbər gələndə, o biri gəlib söhbətləşsin, bu cür yollarla mən elə hesab edən inkişaf ola bilməz. Amnistiya verilməlidir. Bu cür tikililərə dövlət tərəfindən verilir artıq. Sənədləşdirilməlidir. Bura bələdiyyənin tərəfindən artıq özü 2012-ci ildə dəyərləndirilməsi ilə bağlı da verilib. Bələdiyyə MDS tərəfindən sənəd də verilib. Bunun dəyəri də bilinir, qiymət də bilinir.